Sumqayıt şəhəri 6 saylı orta məktəbin direktoru milli qəhrəmanlarımızın fotoları əks olunmuş lövhəni zirzəmiyə atıb. Direktor hətta buna etiraz edən müavinini işdən azad edib. Möhtərəm Prezident, cənab Ali Başkomandan, Sumqayıt şəhər 6 nömrəli tam orta məktəbin direktoru, sizin milli qəhrəman adı verdiyiniz şəxslərə şəkillərini görün hara tulayıb. Və buna etiraz etdiyinə görə hətta öz müavinini belə işdən çıxartdı. Möhtərəm Prezident, biz sizdən artıq dərəcədə şəhidlərimizi, milli qəhrəmanlarımızı layiqli yerinə qoymağı sizdən xahiş edirik.